müharibə vaxtı üzü tankda yanaraq heç kim məni bu şəkildə sevməz. Mən kiminlə evlənəcəm deyən əskərimiz Hüseynov Heydər əməliyyat olunub. Ötən gün əməliyyat olunan igidimiz bu barədə ilk dəfə olaraq son xəbər aza danışıb. O hazırda xəstəxanadadır və səhhətinin normal olduğunu bildirib. Həkimlə aramızda yadda qalan diyaloq təsadüf nəticəsində oldu. İndi özümü yaxşı hiss edirəm. Əlimdə və ayağımda problemlər var idi, indi hər şey yaxşıdır. Üzüm də tamamilə sağalıb. Həkim Vüqar Ələkbərova təşəkkür edirəm. Qeyd edək ki, Hüseynov Heydər 10 gün xəstəxanada qaldıqdan sonra evə buraxılacaq. İgidimizin müalicədən sonraki fotosunu sizlərə təqdim edirik.